Koronavirus infeksiyasına yoluxma sayı ilə bağlı operativ qərargah yeni məlumat yayıb. Məlumatda deyilir. Ölkəmizdə son sutkada koronavirusa 1617 yoluxma faktı qeydə alınıb. 1979 nəfər müxtəlif xəstəxanalarda müalicəsini bitirdikdən sonra evə buraxılıb. Analiz nümunələri müsbət çıxan və yanaş xəstəliyi olan 22 nəfər isə dünyasını dəyişib. Xatırladaq ki, dünən ölkəmizdə yoluxma sayı 1997 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 26.999 nəfərdir. Gün ərzində yeni yoluxmalarını müəyyən etmək üçün 11.982 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara əməl etməyə, sosial məsafəni qorumağa və vaksinasiyaya dəvət edir.